Beləcə mübariz Tanrının və hər kəsin sevilən bəndələrindən biri olmağı, müqəddəsləşməyi bacardı. Daha bir paradoks. Onun adını valideynləri elə müqəddəs qoymaq istəyirdilər. Nənəsi rəhmətlik, mənim anam və mən iki ad seçmişdik. Bir müqəddəs, bir də mübariz. Və hər ikisinə layiq imiş. Müqəddəs də qoysaydıq. Elə müqəddəs olacaqdı. Müqəddəs olacaqmış. Nəhayət mübariz qoydu. Mübariz igidlik göstərmişdi, amma xüsusən ata rahat deyildi. Qəhrəmanlıq verilənə qədər çox narahat idi. Təkcə mən yox, aləmiz, qohum əvrədə hamısı narahat idi. Nəyə görə? Cürbəcür sözlər deyirdilər. Deyirdilər ki, qanunsuz sərhədli keçib, düz eləməyib. Bir qınaq var idi. Qınaq var idi, bəli. Bütün bunlar məni çox sıxırdı. Necə yəni hara keçib? Necə yəni qanunsuz keçib? Hara gedib? Öz torpağımızda düş. Yəni, bunları başa salırdım, danışırdım. Gelirdilər arxada, daldalıqda danışırdılar ki, düz eləməyib, belə eləyib. Gəlirdi, qulağıma çatırdı. Bir-iki nəfər də buradan qalmışam, onun üstündə. Qəhrəmanlıq veriləndən sonra üzr istəyirəm, elə bir qurbağa gölünə daş atdılar. Qəbul eləmək üçün mütləq söz yuxarıdan deyilməli idi. Belə çıxırdı, bəli. Qəhrəmanlıq verilən kimi səslər. Bunun üçün prezidentinizə təşəkkür eləmək lazım. Bəli, mən təşəkkür elədim. Mən hər vaxt təşəkkür eləyirəm prezidentimə. Bu artıq bir status oldu da. Bəli. Milli qəhrəman statusu. Bəli. Və mübariz tarixə keçdi. Bəli. Əlbət ki, gecikdirilə də bilərdi. Ateşkəs dövrüydü. Ola bilərdi qəhrəmanlığı 3 aydan, 5 aydan sonra verir. Amma sağ olsun. Mən ona minnətdarlığımı dəfələrlə bildirmişəm prezidentimiz. Vaxtından tez cəsarət göstərdi, deyərdim. Baxmadı xarici dövlətlərə. Mübariz bu yolu keçib, vətən borcunu yerinə yetirmiş. Ailəmizin işini bitmiş hesab eləmirəm. Mənim elə ki, oğlum. Azərbaycanın Ali Baş Komandanı Prezident İlham Əliyev də mübarizə fəxri ad verməklə bir qəhrəmanlıq göstərdi. Mübariz İbrahimovun bu şücayətli addımı onun bütün ölkədə məşhurlaşmasına səbəb oldu. Bir zamanlar onun adi, sakin olduğu Biləsuvar rayonu da onunla xeyli fəxr edir. Məhz elə buna görə də bugün onun doğduğu rayonun mərkəzi küçəsi, icra hakimiyyətinin də yerləşdiyi bu mərkəzi küçə Mübariz İbrahimovun adına adlanır. Ən böyük adı cənab prezident verib, milli qəhrəman. Və eyni zamanda bizə göstəriş verilib, biz bir küçənin adını, mübarizin adına vermişik və rayonumuzda yüksək zövqlə, yüksək səviyyədə bütün tələblərə cavab verən bir təhsil ocağı mübarizin adına verilib. Həmən təhsil ocağı bugün nəinki Beləsuvar rayonuna, qonşu rayonlar da oradan yararlanacaq və orada çox yüksək səviyyədə təhsil olacaq və bu təhsil müəssisəsində şagirdlər qalacaqlar, pulsuz yeməklə təmin olunacaq, müəllimlər orada yüksək əmək haqqı ilə o şagirdləri hazırlayacaqlar və bu şagirdlər məktəbi qurtardıqdan sonra da istedadlı şagirdlər xaricdə oxudulacaqlar müəyyən adamların köməkliyi ilə. Bu məktəb də mübarizin adına verilib. Burada mübarizin büstü qoyulacaq. Nə üçün mən təlaş keçirməliyəm? Mən dövlətimə inanırım. O mənim oğlum o vaxt idi. İndi o bütün Azərbaycan xalqının oğludur. Hamı ondan maraqlanır. Versələr, əlbət ki, heç kim istəməz. Hansısa da mənim ürəyim daşdır, yox. Mən istəyərəm dəfnimi eləyim, gözümün qabağında gedim ziyarət eləyim.